Salam, hörmətli izləyicilər. Dünən Xətai rayon sakini Qürbətova Şəmsiyə başına gələnlər bina tikintisindən məşğul olan şəxslər tərəfindən aldadıldığını iddia edərək başına gələnlərdən bezib 3-cü mikrorayon dairəsi yaxınlığında yaşayan bacısının yeznəsi tərəfindən aldadıldığı səbəbi ilə intihar etməyə cəhd eləmişdi. Özünə benzin tökərək yandırmağa cəhd eləmişdi. Bu zaman polis əməkdaşları, 19-cu polis bölməsinin əməkdaşları hadisə yerinə gələrək xanımın özünə qəsd eləməyinə mane olmuşdular. Qürbətova Şəmsiyə həyat yoldaşı Rusiyada yaşayır. Min bir əziyyətlə qazandığı pulu ailəsinə, həyat yoldaşına göndərib və burada gələcəkləri üçün, uşaqlarının gələcəyi üçün hər hansı bir əmlak əldə etmək məqsədilə mənzil almaq qərarına gəlirlər. Həmən mənzilləri alınmasında Şəmsiyə xanıma öz bacısının yeznəsi Şamil Ömərov köməkliyi eləyir. Qurtuluş 93 mənzili istismar sahəsinin əməkdaşıdır. Həmən Şamil Ömərov eyni zamanda Qürbətova Şəmsiyənin zərər çəkmişin bacısının yeznəsidir. Ümumilikdə 370 min manat məbləğində xanıma maddi ziyan vurublar, etibarından sui-istifadə edərək onun əmlakını və pul vəsaitini mənimsəyiblər. Şikayət eləməyə qoymurlar, hədələyirlər ölümlə və son qəpiyinə qədər əlindən alıb, özünü isə mənzilsiz buraxdılar. Hal-hazırda qalmağa evi yox. Şəmsiyə xanıma özünü dinləyək. Xahiş edirik bu barədə nə məcbur elədi sizi dünənləri? Özünüzə qəsd eləmək qərarına gəldiniz, özünüzü benzin töküb yandırmaq qərarına gəldiniz. Və 19-cu polis bölməsinin əməkdaşlarının dediyinizə görə sizə bədən xəsarəti yetirib, sizə zor tətbiq edib və nalayiq söhbətlər söyləyiblər. Bu barədə xahiş edirik məlumat verəsiniz. Mən evimi, pulumu Şamildən neçə dəfələrlə tələb eləmişəm, Hüseyn deyilən şəxsdən tələb eləmişəm. Məni 11 aydır alladıb bu günə gətirib çıxardıblar. Eşitdim ki, ailəsini götürüb Gürcüstana istirahətə gedir. Mənim qalmağa evim, eşiyim yox, o mənim pulumla istirahətə gedir. Deməli, həmin MMC-nin direktoru, hasil MMC-nin direktoru Əskərov Hüseyn Kamiloğlu. Hətta sizin şikayətiniz əsasında onu bir ay... Mənim yox, başqa şikayətçi də var, amma mənim də şikayətim var idi. Mənim də şikayətim var idi, heç mənim şikayətimə baxmadılar. Baxırlar, amma... Polis bölməsində də olmuşam, şöbədə də olmuşuq, hər yerdə olmuşuq, izahat alıblar. Üstəlik məndən rüşvət də istədilər. 2000 ver, deyir, mən sənin işinə baxım, məhkəməyə verdirməyim. Şahsı var Əliyev adında, müstəntiq. Hara şikayətə gedirəm, qulaq ardına vururlar. Korrupsiyada göndərmişəm bu sənədlərin kopyası. Heç kim baxmır. Kimin də yanına gedirsən, rüşvət istəyirlər. Dünən Samir adlı şəxs, əməliyyat qrupunun rəhbəri, Samir adlı polis nəfəri... Özün qonşu kimi təqdim elədi. Həmən kim, polis? Həmən polis, o qrajdanski formada idi. Dedi Samir ki, Qurbanov. Elə dediniz, deyil mi? Operativ qrupanın rəhbəri imiş. Aha. Mən də dedim ki, mən tələb eləyirəm bacımı, yeznəsin, bir də bacımın ərin. Bu üç şəxs məni məcbur elədi, evimi satdırdı. Yoldaşım orada əlində olan pulun göndərdi, banka girdi, 34 min dollar da bank yolu ilə göndərdi. Hamısın bacımla, bacımın əri, bir də yeznəsi. Arxain ol, biz səni evlə də təmin eləyəcəyik, səni ucuz qiymətdən hər şeyi. Heç nə də eləmədilər, pulumu da aldılar. Özüm də indi məhkəmənin qərarı ilə bu evdən ayın 14-ünə kimi çıxmalıyam. Dediyinizdən belə çıxır ki, mütəşəkkil cinayətkar dəstədir. Həmən Əskərov Hüseyn Kamiloğlu və Şamil Ömərov tərəfindən, yaradılmış mütəşəkkil dəstə tərəfindən bu cinayətlər törədilib. Sizin əmlakınız... Bacımın əri də onun içindədir. Rəşidov İmran Aslanoğlu. Ən çox məni arxain eləyən, məni dilə tutan bacımla bacımın əri oldu. Mən inanmırdım Şamilə.
Dünən siz öz həyatınıza qəsd eləyəndə, özünüzə benzin töküb yandırmaq istəyəndə polis həmin şəxsləri sizinlə bərabər polis bölməsinə gətirdimi? Yox, mən tələb eləyirdim. Mən ancaq tələbim o idi, bacım, əri yezinəsi gəlsin. Bacımın qızından da onu tələb eləyirdim ki, çağır atoydu, anoy yoldaşıydı, yoldaşı İranda idi. Sizə fiziki güc tətbiq elədilər, sizi vurdular. Məni nə layiq söyüşlə söydü, deməlidir, mənim ağzımı, üzümü söydü polis əməkdaşı. Həmin üstəlik, Samir adında. 19-cu polis bölməsinin əməliyyat qrupunun rəhbəri. Əməliyyat qrupunun rəhbəri, ondan başqa bir dənə də polis işçisi oldu. Mənim hər iki qolumu vurublar, ağzımı yapışdırmışdılar pola. İmkan vermirdilər söz deyim. Üstəlik də nalayiq söyüşlərlə söyürdülər. Siz bayaq dediniz ki, vəkiliniz də deyəsən sizə tam hüquqi xidmət göstərməyib. Vəkil də baxmır mənə. Neçə dəfələrini demişəm, lazımı yerlərə yazaq verək. Deyir ki, yazdım, verdim, bunlar tutulacaq, sənin evin, pulun batacaq. Onsuz da dövlətimiz yoxdur vabşı. Dövlətdə, hakimiyyətdə heç kim, heç kimə baxmır, hər öz başınadır. Onu da dilə tutublar, nə tər olub, bilmirəm. Sizin 11 ay ərzində mənə nə şikayət eləməyə qoydu. Bunlar da gündə alladırlar, telefon yazıları da var. Alladırlar ki, bugün sabah sənin bu evin pulun yəsinə ödəyəcək, bu ev qalacaq sənə. Nə onu eləyirlər, nə mənim pulumu verirlər ki, gedin başqa yerdən ev alım. Avqustun 8-də qızım, mən evdən, uçotdan çıxmışıq, satdığım evdən. İndiyə nə qədər heç yerdə propiskaya düşməmişik. Neçə dəfə Xətayran pasport stoluna da müraciət eləmişəm. Hər yerə müraciət eləmişəm ki, mən havadayam, uşağım institutda sənət verim. Mən hansı əsasa görə bu uşağı saxta pasportuna hara verək? Heç kim baxmır. 19-cu polis bölməsinin təhqiqatçısı dediniz də, Rauf, deyəsən. Raul. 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 Dünən axşam sizi nə qədər saxladılar polis bölməsində, 19-cu polis bölməsində? 2 saata yaxın. 2 saat saxladı. Mən xəstə adam, skoranı da imkan vermirdi həmən Samir, skora mənə yardım eləsin. Deyirdi, bu sağlamdır öküz kimi. Təhqir elədi, skora həkimi araya girməsəydi, o bəlkə də məni vurardı. Hədələdi, işıqları söndürdü ki, məni vursun. Mənim paltarım indi də qalıb. Paltarım cırıq-cırıq oldu. Düzdür, mən də onun köyünə incirdim. Siz özünüzü müdafiə edərkən? Özümü müdafiə edərkən, boğurdu məni. Boğurdu məni. Mən indi də nəfəs ala bilmirəm. Heç bir ekspertizə təyin eləmədilər. Heç bir tibbi yardım göstərmədilər. Heç nə, dedi, hara gedirsən, get şikayət elə. Polisdən dedilər. Şikayəti dedikcə də məni söyürdü.